Hayır, bayağı bunu okuyana ben öldüm. Ben öldüm. Bere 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 bere. Ukrayna Silahlı Qüvvələrinin Stugna batalyonu Zaporojye vilayətində işğalçı Rus ordusunun təyyarəsini sıradan çıxarıb. Döyüşçülər düşmən təyyarəsini Stinger daşınan Zenit raket kompleksi ilə məhv edib. Oy, bay, bunu oxuyana, ben öldüm. Ben öldüm. Bere, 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 bere. Е, алло! Взрыв! Упал! Не красавчик.